nəqliyyat vasitəsi deyəndə ilk ağla gələn avtobuslar olur. Amma hətta gün ərzində bir neçə dəfə ondan istifadə etsək də, avtobuslara necə minib düşməli olduğumuzu bəzən bilmirik. Məsələn, ön qapı minik üçündür. Bəs bu qapıdan düşmək necə olar, yoxsa olmaz? Qabaq qapıdan düşmək istəyirlər ön qapıdan. Qoymuruq, deyir, niyə? Deyir, içəri qabaqdan minirsiniz, arxadan da düşürsünüz. Bu elə qabaqçadan belədir, elə indi təməli belə qoyulubdur. Yox, mən düşməliyəm, ancaq elə olmaz. Kartı asan tapılan yerdə saxlamırlar ki, minən kimi vursun, keçsin ki, arxada gələnlər də dərhal minə bilsin. Çox təmizliyə riayət eləmirlər. Nə bilim mən, əlin silir, sifətin silir, ayaqqabısını silir, salfetkanın altına, avtobusun içində, sidenlərin altına. Belə hallar pik saatlarda daha çox müşahidə olunur. Mövcud vəziyyət sürücülərlə yanaşı sərnişinlər də narahat edir. Narazılıqlar isə müxtəlifdir. Məsəl üçün, basa-bas olanda bir-birini itələmək, baxırsan ki, xoşa gəlməz qoxun gəlməsi, bu narahatçılıq yaradır istər-istəməz sərnişinlərdə. Ən çox avtobusda narahat edən şeydir ki, sərnişinlər telefondan möhkəm danışmağını, elə bil öz evindəki kimi söhbət eləyirlər telefonda. Başqaları narahat eləyirlər. Biz bildiyimizə görə avtobusda da metroda da az yaşlı körpələrə xidmət eləməkdir, hamilə xanımlara xidmət eləməkdir, ağsaqqallar, ağbikəklər gəldi onlara yer verməkdir, amma gənclərdə o yoxdur. Narışıq qulaqlarında otururlar, başlarının üstündə ağbikək, qoca, cavan, hamilə, körpə dayanır, görməzlikdən gəldi. Avtobusu zibilləmək olmaz. Bəzi görsən ki, o avtobusun altına kağız atırlar, nə simişka tökürlər. Onu olmaz, o şeylər olmaz. Bəzən yüksək səslə danışırlar, yüksək səslə musiqiyə qulaq asırlar və yaxud da özəlliklə sürücü ilə yollar tıxac olanda və yaxud da avtobusda insanlar çox olanda sürücü ilə sərnişinlər arasında bir anlaşılmazlıq olur, səs yüksəlir, aləm qarışır, aləm dəyir bir-birinə. Oturursan elə telefonda elə səslə danışır ki, elə bil ki, burada təhbudur. Əksəriyyət öz rahatlığını təmin etmək üçün digərlərini itələyərək daha tez avtobusa minməyə yer tutmağa çalışır. Nəqliyyat eksperti Yasin Mustafayev deyir ki, bu yol verilməzdir. Sərnişin nəqliyyatdan istifadə zamanı tələb olunan qaydalara əməl etməlidir. İctimai nəqliyyatda qeyd etmək olar ki, mehriban olmaq lazımdır, insanlara qarşı diqqətli olmaq lazımdır. Əsasən də zərif cinsin nümayəndələrinə, həmçinin qeyd etdiyimiz kimi uşaqlara, əlillərə, yaşlı insanlara yer göstərmək lazımdır. Nəqliyyat vasitəsinin hərəkəti zamanı, baş verən gözlənilməz hallar zamanı, sərt əyləciləmədə və s. onlara yardım etmək lazımdır. Onları müəyyən işlər var ki, hansı ki, onları yerinə otuzdurmaq və yaxud da yerindən qalxarkən onlara yardım etmək kimi məsələlərdə aktiv şəkildə istifadə, iştirak etsək, bu həm bizim üçün, həm də cəmiyyətimiz üçün çox faydalı olardır. Əslində, çox sadə olan bu qaydalara riayət etmək həm özümüz, həm də digər sərnişinlər üçün vacibdir. Buna görə də avtobusda olarkən etik normalar çərçivəsində və ictimai məsuliyyəti dərk edərək qoyulan qadağaları nəzərə almalıyıq. Salatın Pirmuradova, Zahar Haşımov, Teleseher.